Tofiq müəllim, xoş gəldik. Necəsiz? Sağ olun. Tofiq müəllim, Lənkəranda doğulub böyümüsüz və 80-ci illərdə idmanla məşğul olmuşsuz o illərdə. Qısaca o illər barəsində məlumat verərdiniz. Bəli, ilk dəfə olaraq Lənkəranda uşaq gənclər idman məktəbinin ağır atletika bölməsində məşqlərə başlamışıq. O zaman məşqçilərimiz Misayad Əbilov, Mikayıl Abbasov, yəni çox gözəl bir məşq sistemi qurmuşdular bu məktəbdə və bizim məşğul olan idmançılar qısa müddətdən sonra bir kiçik zaldan nəinki Respublika, keçmiş SSRİ səviyyəsində çox güclü idmançılar yetişdi bu məktəbdə. Yəni, bu gün də bu ənənə Lənkəranda davam edir. Həmin məktəbin idmançıları artıq məşqçi kimi fəaliyyət göstərirlər. O illərin idman sevgisi, idman məsələn idmanda olan şərait o dərəcədə yox idi. Bax o zamanlar nizalar var idi də, yəqin ki, bax necə məşğul oluruz idmanla? Ümumiyyətlə günün neçə saatını məşğul olurduz? O zaman düzdür, siz deyən kimi o qədər də güclü şərait yox idi, amma idmançılarda, məsələn, mənim özümdə bizdə ayrı bir istək var idi. Yəni, çempion olmaq arzusu nəsə bir maddi ummay kimi bir şey deyildi. Məsələn, mən sizə qısa bir misalı çəkirəm. O zaman mən 17 yaşım var idi. Yeniyetmələr arasında SSRİ yığma komanda tərkibində Macaristanda o zamanların ən böyük yarışı olan Dostluq Kuboku, o yaş qrupunda ən böyük yarış o idi. Mən orada çempion olmuşdum. Qaydandan sonra bütün şəhər, o vaxt birinci katib, hər kəs bu işdən danışırdı. Çünki tarixdə olmayan bir şey idi. Bizi çağırdılar, yəni qəbul etdilər. İlk dəfə idi ki, məşqçimlə oturmuşdum. Bizə dedilər ki, sizə nə istədiniz, onu verəcəyik. Biz heç zaman başqa bir şey düşünə bilmirdik. Bir xahiş etdi ki, bizim zalımızı təmir edəsiniz. Yəni, indiki idmansıların davranışı ilə, yəni bizim idmançılar var, Cənab Prezident ev verəndən sonra qapıda dururlar ki, təmir pulu alsınlar və başqa bir şeylər alsınlar. İndi tam o dövrün idmançıları tamamən ayrı idi. Həqiqətən də bizim zalımızı çox gözəl təmir etdilər həmən vaxtı və nəticələr davam etməyə başladı. Biz də çalışırıq ki, uşaqlarımızda, yeniyetmələrimizdə əsas vətən sevgisi, yəni o zaman bizdə bu çox güclü idi. Şəhərimizin adını SSRİ çempionatında çəkdirəcək, nəsə belə bir şeylər, Respublikamızın adını qaldıracaq. Amma indi o vəziyyət biraz, bəlkə də kapitalizm quruluşuna keçmişik ona görədir, amma mən inanırım ki, bu çox əsas məsələdir. Biz buna diqqət yetirməliyik. Zirvə necə oldu yarandı? Zirvə əslində var idi. Yəni, sadəcə biz bayaq qeyd etdim, o kiçik zaldakı məşqə başlamışdı. Mən 1989-cu ildə o zamanlar artıq SSRİ dağılma ərəfədə idi. Məşqçilərimiz biraz uzaqlaşmışdılar idmandan. Mən həmən zamanlarda bir məşqçi kimi fəaliyyətə, 17 yaşım olmasına baxmayaraq, həm də məşqçi kimi, yəni güclü idmançıları o zaman hansısa cəmiyyətə, idman klubuna məşqçi götürürdülər, maaş verirdilər ayda. Mən də məşqçi kimi fəaliyyətə başlamışdım. O zaman mənimlə ən güclü olan idmançılar, onlar əskəri xidmətə çağırılmışdı. Zalımız sanki boşalmışdı. Ondan sonra mənim o məşqçilik fəaliyyətim, zirvənin fəaliyyətin məhz mən həmən dövrə ilk başlancığım mənim boynuma düşür. Yəni, ondan əvvəl bizim məşqçilərimiz bu işi aparmışdı. Və biz çətinliklərlə İdmançılarla birgə yarışlara özümüz artıq hazırlaşırdıq. Sonra mən tələbə olarkən artıq 90-cı ildən Bakıya gələrkən biz Bakıda zal şəraitimiz çox yaxşı vəziyyətdə deyildi. Yəni biz başladıq idman zalları, trenajor zalları düzəldib yanında ağır atletika zalları qurmağa. 94-cü ildə artıq rəsmi olaraq bir klub biz, onun adı o zaman Zirvə deyildi.
Yəni belə minvalla biz məsələn 1900 zirvənin adının yaranması yaranma tarixi necədir? Ümummilli lider Heydər Əliyev bizi şəxsən qəbul edəndən sonra 95-ci ildə bir dəfə qəbul, 96-cı il Olimpiya oyunlarından sonra o oradakı çıxışındakı bir söz ki, mən SSRİ dövründə daima Azərbaycan idmançıları Spartakiadalarda 15-ci yerə çıxır, 12-ci yerə çıxır. O ümummilli lideri çox narahat edirdi. O deyirdi ki, mən Azərbaycanlıları həmişə zirvədə görmək istəyirdim. Bəs bizim də klubun adı o zamandan zirvə olaraq biz klubumuzu dəyişdik və fəaliyyətimizi əsas ağır atletika üzərində bilirsiniz ki, bizim klubun fəaliyyəti əsas ağır atletika üzərində qurulmuşdu. Və beləcə klubumuz inkişaf etdi. Sonradan biz xarici dövlətlərdə bu klubu bilirsiniz necədir? Azərbaycanda SSRİ dövründəki klublar arası rəqabət yoxdur yəni. Biz hərdən sual verirlər ki, siz nəyə görə digər dövlətlərdə bu klubun yaradılmasına çalışırsınız? Çünki bizim klublar arası yarışlarda biz baxırdı ki, hər ay eyni çempionlar, eyni hər il eyni simalar. Amma biz digər dövlətlərdə, qonşu dövlətlərdə bu klubu açarkən artıq klub yarışlarımız çox, yəni sanki bir dünya Avropa birinciliklərinin onlar kimi rəqabətli keçdi bizim yarışlarımız. Sizə bir 3-4 il bundan əvvəl Avropa birinciliyində sanki 4 yeri zirvənin idmançıları tuturdu. Biri Azərbaycandan isə, biri Ukraynadan, biri Polşadan, biri yəni ki, Moldaviyadan bizim özümüzə də çox sevindirdi ki, bizim klub o dərəcədə inkişaf etmişdir. Hal-hazırda zirvə kiçik şəhərcik kimi var. Hansı ki, orada fitness zalları var, mağazalar var. Bəli. Bizim bəli, zirvə klublarının əsas məqsədlərindən biri də yarışların təşkil olunması, təlim-məşq bazalarının bu idmanın inkişafında çox önəmlidir. Biz ilk olaraq belə böyük bir kompleksimizi Xırdalanda qura bildik. Orada idmançıların təhsil alması üçün zirvə liseyi təsis edildi. Yəni regionlarda, kəndlərdə açdığımız zallardan idmançılar seçilərək orada artıq təhsil etmələri üçün biz şərait yaratmağa başladı. Bundan başqa son zirvə oyunlarında siz şahid oldunuz ki, biz bütün gələn qonaqları orada yerləşdirdik. Orada bizim 2 otelimiz var və 10 dənə də villa var ki, hansı ki komandalar, hər dövlətin komandasını biz bir villada yerləşdirdik bu yarışlarda. Yəni bizim əsas o parkın qurulmasında əsas məqsədi odur ki, sanki biz Olimpiya kəndini xatırlatmaq istəyirik idmançılara ki, bir kiçik bir kəndin içində, düzdür artıq ora kiçik deyil, 12 min ailə üçün nəzərdə tutulan bir bizim elə rayonlarımız var ki, yəni buranın 30 min, 40 min əhalisi olası gözlənilir. Sevindirici aldır ki, bu əhalinin də əksəriyyəti, yəni siz baxsanız görəsiniz ki, bizim kompleksdə bəlkə indi yadıma salın 5-ə yaxın Olimpiya çempionunun evi var burada. Yəni xarici dövlətlərdən də olanlar var. Və 200-dən artıq bizim idmançılar və məşqçiləri klubumuz tərəfindən orada evlə təmin ediliblər. Bir sözlə mən inanıram ki, yaxın 5 il, 10 il ərzində siz onun şahidi olacaqsınız ki, necə Dağıstanın bir kəndindən 3-4 Olimpiya çempionu çıxır. Mən inanıram ki, orada belə bir zirvədə. Bəli, oradan. Çünki son zirvə oyunlarında da ən çox medal qazanan məhz orada məşq edən və orada yaşayan idmançılarımız oldu. Bu il sizə bir misalı gətirim. Rəhman Kazımov ilk dəfə olaraq yeniyetmələr arasında dünya çempionu oldu. Təkanla qaldırmadı. O sıfırdan məhz Xırdalanda, yəni 7 il əvvəl başlayıb orada məşqlərə. İlk məşqlərini orada idi. Çünki hər bir şərait var. İstər fitness zalı, istər təlim-məşq toplanışı üçün, gimnastika zalları. Dünyada yəni ən güclü baza ora sayılır.
Hər il, keçən il bir vaxtda 7 dövlətin komandası orada təlimləş toplanışındaydı. Biz yer artıq tapa bilmirdik. Bəzi villalardan, şəxsi villalardan xahiş etmişdik ki, onların sahibləri bizə villaları kirayə versin. Yəni, bu bizi çox sevindirir. İslam oyunlarından sonra, yəni Respublikamızda dövlətin apardığı siyasət çox güclü siyasətdir. Biz İslam oyunları zaman bütün bura gələn dövlətlərin, federasiyalarının, prezidentlərin dəvət etdiyi AAP parka, həmin yerə. O zaman bütün federasiyalarının prezidentləri, baş məşqçiləri bizim şəraiti görəndən sonra, məhz ondan sonra onlar burada təlimləş toplanışları keçirməyə qərar verdilər. Yəni, bizim dövlətimizdə keçirilən bu tədbirlər bizim Respublikamızın turizmin inkişafına çox böyük təkan verir. Hal-hazırda da Türkmənistanın komandası biz yola saldıq. İndi Tunisin komandası gələcək bizim təlimləş bazamıza. Yəni, hər zaman, hər ay bizim bazada demək olar ki, hansısa dövlətin yığma komandası məşq edir. Ümumiyyətlə, hər hansı bir işi görəndə məqsəd və inkişafı düşünürük. Siz bu il uşaq hansı ki idmanı ilə bağlı çox işləri görmüsünüz. Yeni yetmələrlə bağlı, bununla bağlı istəyirəm danışaq. Bilirsiniz necədir? Biz əslində yeni yetmə idmanını nəyə görə biraz qabağa salırıq? Çünki Respublikamızda yaşlılar arasında, məsələn 17 yaşından sonra idmançı çempion olandan sonra onun üçün çox gözəl şərait var. Federasiya tərəfindən, Nazirlik tərəfindən, Gənclər İdman Nazirliyi tərəfindən. Bu idmançılar üçün şərait çox gözəldir. Amma aşağı yaş qrupunda bizdə boşluq var. Yəni, bu işi klublar görməlidir. Sovet Birliyi dönəmində, SSRİ dönəmində bunu edəcək çoxlu cəmiyyətlər, uşaq gənclər idman məktəbləri var idi. Bunların çoxu dağıldı. Mən özüm məhsul cəmiyyətinin idmançısı idim, sonradan neftçi cəmiyyətinin idmançıları oldu. Hər bir idman növündə 17 yaşından artıq bizə talonlar, o vaxt talon verirdilər, yemək talonu. Bizləri ayda 140 manat, valideynlərimiz o qədər maaş almırdı, biz o qədər maaş alırdı. 14 yaşında mən məhsul könüllü idman cəmiyyətinin SSRİ şurasının təlimləş toplanışında, Riqada təlimləş toplanışında olmuşam. Yəni, o zaman bu cəmiyyətlər çox güclü işləyirdi. İndi o boşluq var arada. Biz çalışırıq ki, o boşluğu dolduraq. Bütün cəmiyyətlərlə sağ olsunlar, mən hamıya minnətdarlığımı bildirirəm. Keçən il biz tədbirimizdə bütün klublara və federasiyalara müraciət etdik ki, məhz uşaq idmanı bunu bir yerdə bircə inkişaf etdirək və bizim bu təşəbbüsümüz müsbət qarşılandı. Və onun nəticəsində zirvə oyunları, keçən il mayda keçirilən zirvə oyunları sanki kiçik bir olimpiya oyunlarını yəni xatırlatdı bizlərə. Yəni bütün 300-ə yaxın klub iştirak etdi burada. Bütün olimpiya idman növlərində yarışlarımız təşkil olundu. Hətta bütün federasiyalar, məsələn üçün təşkilat işlərində biz sanki elə idman növü var ki, biz kənarda qalırdıq. Federasiya özü bunu təşkil edirdi. Gimnastika Federasiyası, Karate Federasiyası, bir çox federasiyaların adını çəkmək olar ki, demək olar ki, biz heç bir iş görmədik burada. Sanki onlar yarışı keçirdilər və xarici dövlətlərdən də nümayəndə. Məsələn üçün basketbolda 5 dövlətin komandası iştirak etdi. Yəni, çox maraqlı bir yarışlar oldu. Mən təşəkkür edirəm media qurumlarına da. Bizim uşaq idmanı olmasına baxmayaraq, biz müraciət etdiyimiz bütün qurumlar bu yarışları yəni gözəl işıqlandırdılar. İdman kanalında demək olar ki, bizim 4 idman növü üzrə yarışlarımız birbaşa və böyük saatlarla verildi. Və inanıram ki, bu bizim idmanımızın ən yəni zəif nöqtəsi bu uşaq idmanı Respublikamızda. Çünki sizə bir şey deyim ki, biz bu il əvvəllər mükafatlandırma olanda tək zirvə idman klublarının, idmançıların mükafatlandırırdıq. Biz bu il bütün idman növlərini nəzərdə tutduq ki, yeni yetmə idmançıları mükafatlandıracaq. Hər idman növündən ilin ən güclü idmançısını seçəcəyik. Amma mən təəssüf edirəm ki, bizim cəmi 5 olimpiya idman növü tapa bildik ki, həmən idman növlərində dünya və Avropa birinciliklərinin medalçıları olsun. Yəni, bu bizim üçün bir siqnaldır.
Yəni ona görə biz çalışmalıyıq ki, digər idman növlərində də biz yeniyetmələr arasında əgər bu gün Avropa birinciliyində və dünya birinciliyində medal qazana bilmiriksə, biz deməli gələcəkdə keçirilən Olimpiya oyunlarında medaldan söhbət edə bilmərik. Məcbur olub legioner gətirməliyik və başqa bir yollara addım atmalıyıq. Ona görə uşaq idmanı bizim üçün çox önəmlidir. Mən bir idmançı kimi bunu başa düşürəm. Təşkilatlarımız, klublarımız da artıq. Bu sadəcə Bakıda var, yoxsa müəyyən bölgələrimizdə var hansı ki, uşaqlarla bağlı, yeniyetmələrlə bağlı? Yox, bizdə bütün klublar, bilirsiniz necədir, Respublikamızda çoxlu idman zalları var. Elə məşqçilər var ki, onlar özləri şəxsləri zal qurublar. Onların yarışda iştirak etməsi üçün belə bir yarışlarda heç kəsə müraciət etmədən birbaşa gəlib bizim təşkilat komitəsinə müraciət edib yarışlarda iştirak edə bilirlər. Və bizim yarışlara diqqət yetirsəz, medallar sanki Olimpiya oyunlarının medalları səviyyəsində. Mindən artıq idmançına biz idman geyimi ilə orada onları, məsələn üçün, bu onlar üçün çox böyük bir hədiyyədir. Yəni, həm də ki, belə klublar düzdür, Respublika birinciliklərində iştirak edirlər. Bizdə Respublika birincilikləri də çox yüksək səviyyədə təşkil olunur. Amma 14 yaşa qədər olan dövrdə, bizdə elə yaşlı var idi ki, orada 5 yaşlı, 7 yaşlı uşaqlar iştirak edirdi. Onlar üçün bu daha da onların idmana bağlanması üçün böyük bir addımdır. Biz də əsasən 9-10 yaşlı uşaqlar. Bizim zirvə oyunları necədir? Bir var ki, kiçik yaş qruplarında biz bunu keçirdirdik. Orada yeni məşqə başlamış uşaqlar arasındadır. Ən önəmli budur. Yəni onların idmana daha da bağlanması üçün bu çox böyük addımdır. İkinci etapda isə 14 yaşa qədər. Artıq bunlar 4 ildir, 3 ildir idmanla məşğul olublar. Böyük idmana keçid dövrünü yaşayırlar. Onlara bu yarışlar daha çox köməklik edir. Və mən inanıram ki, biz yaxın gələcəkdə, yəni siz bayaq qeyd etdiyim məşqçilər özləri klub şəklində müraciət edəcəklər. Klublarımızın sayı artacaq, yəni karatedə, digər elə idman növləri var ki, cüdoda 80 klub var məsələn üçün Respublikamızda. Biz çalışacağıq ki, bütün klublar özəl olaraq, bizim klubların adı da Zirvə Beynəlxalq İdman Klubu deyil, klublarıdır. Yəni biz o zaman SSR dövründə profsayüz deyilən bir təşkilat var idi. Bütün idman klublarını özü bir ətrafında birləşdirmişdi. Biz həm məhsul cəmiyyətinin idmançısı idi, həm də profsayüzün idmançısı idi. Ona görə biz də Zirvə Beynəlxalq İdman Klubları olaraq bu işi görməyə çalışırıq. Ümumiyyətlə, sizdə hansı zirvədə hansı idman növləri var? Bütün idman növləri var da. Bilirsiniz, əvvəllər zirvə tək ağır atletikanın üzərində qurulmuşdu. Sonradan bizim inşa etdiyimiz komplekslərdə bizə məşqçilər müraciət etməyə başladı ki, biz burada digər cüdo ondan sonra başladı, futbol, bizim mini futbol stadionlarımız var hər kompleksimizin yanında, futbol məşqləri, ondan başqa gimnastika məşqləri bizdə 10 il bundan əvvəl başlamışdı. Çünki şəraitimiz var idi, müraciət edənləri də biz geri döndərmirdik. Və belə biz baxdıq, gördük ki, elə idman növləri var idi, biz deyirdik, bizim klubun adından çıxmayın da. Yəni biz əsasən ağır atletikanın üzərində qurmuşuq. Amma baxırdı, görürdü ki, bu məşqçilər, yəni yenə bizim klubun, yəni biz heç bir başqa dəstək vermirdik bunlara. Ancaq bizim zallarda məşq edirdilər və gördük ki, bunlar da nəticə verməyə başlayır. Amma 2015-ci ildən sonra, 15, 16, 17-ci ildən sonra, yəni ağır atletikada biz gəldik həmin dövrdə, 2017-ci ildə biz 10-cu Zirvə Beynəlxalq İdman Klublarının 10-cu Dünya Kubokunu keçirdən də Moldovada, biz artıq ağır atletikada bu işlərə dayandırmaya qərar verdik. Nəyə görə? Doping olayına görə və Beynəlxalq Ağır Atletika Federasiyasında müəyyən problemlərə görə biz bu işi dayandırdıq. Yəni baxdıq ki, biz illər boyu əziyyət çəkirik, min idmançının arasından bir idmançını gətiririk, çıxardırıq o səviyyə. Artıq o dopingə düşəndən sonra
biz çox pis vəziyyətdə qalırıq uşağın. Məsələn, bizim dopingə düşən idmançılarımız dopingdə ola-ola biz onlara 4 il maaşla, müəyyən qalma, yeməklə onları təmin edirik. Bu bizim üçün çox çətin olur. Yəni, o idmançını da əvvəllər hamı ondan yaxşı davranır, hər yerdən onun üçün şərait yaradılırsa, bugün o tam kənarda qalır. Tofiq müəllim, dopinglə mübarizə necə aparırsınız? Dopinglə mübarizə aparmaq çox yəni, çətindir. Çünki bütün dünya, bütün ağırlıq qaldıranlar, bütün böyük idman, bunu mən siz üçün bir narkomaniya ilə yəni, bir səviyyəyə qoya bilərəm. Çünki bu insanlar artıq onların beyinlərində dopingsiz bu yüksək nəticəyə çıxmaq mümkün deyil kimi bir suallar qoyulub. İdmançı psixologiyası artıq biz yeni nəsil, məsələn, artıq ağır atletikada 3 ildir, 4 ildir. Biz dəfələrlə klubumuzda ağır atletika idman növünün bağlanmasına qərar vermişik. Yığmışıq bütün məşqçiləri. 2013-cü ildə olub bu. O zaman bizim ən güclü atletlərimiz düşmüşdü. Biz məşqçiləri yığdı, dedi ki, bir daha belə bir şey olsa biz klubda hətta 6 ay məşqçilərə maaş da vermədi. Yəni, bütün yarışlarımızı dayandırdı. O vaxt bizim klubun üzvlərinin sayı 700 nəfər idi ağır atletikada. Həmin il düşdü 400 nəfərə, 300 nəfərə. Ondan sonra biz bu kütləviliyə nail ola bilmirik. 6 ay buraxdığımıza görə. Həmən zaman biz ondan sonra məşqçilər bizi eşitməyə başladı. Gördülər ki, həqiqətən də bu adi məsələ deyil. Bizə sual verdilər, bəs başqa dövlətin idmançıları, bizim əlaqələrimiz var. Onlar bunu edirlər, yarışdan qabaq, yəni buraxırlar bunu, yarış zamanı göstərmir bu. Mən dedim ki, bizə bu şey lazım deyil. Çox bu haqda mübahisələr olub. Hətta sizə deyim ki, mənə çox təzyiq olub ki, federasiyada biz idarə edən ki, yəni bunsuz mümkün deyil. Biz baxırıq digər ölkələrə, onların nəticələri yüksəkdir, bizdə niyə belədir? Mən sadəcə sadə bir misalı sizə gətirirəm. Mən hamıya deyirəm ki, biz o talant idmançını, deyək ki, Respublikamızda il ərzində cəmi 700 bal toplayan 7-5-3 tələbə olur. Yəni biz idmanda da Respublikamızın kəndlərindən ən güclü bu uşaqları seçib tapıb idmana gətirməliyik. O zaman onlara doping lazım deyil. Mən bunu, bu işin içində olduğuna görə deyirəm. Məsələn, Turan Mirzəyevə, biz onu Lənkəranın kəndində yaşayır, gətirmişdik Bakıya o zaman. Ona doping lazımdır. Ona doping vuranda biraz da qaldıra bilmirdi. Yəni ki, o özü heç kəs inanmırdı ki, o dopingsiz olimpiya oyunlarında, məsələn, elə nəticələr verib. Cənab prezidentimiz onun 4-cü yerin medal kimi yəni, qiymətləndirib. Yəni, belə idmançılarımız var, dünyada ikiyə çıxıb, heç kəs inanmır. Amma biz bu idmançıları, biz nəyə görə idman zallarımızı bu il 3-ə yaxın ağır atletika zalı sırf dağ rayonlarında, məsələn, Lahıcda bu il bizim keçən ildən zalımız fəaliyyət göstərib, ən güclü məşqçimizi ora göndərmişik. Lerikin Zuvantda, məsələn, Qosmalyan kəndində bir zal açmışıq. Bunlar dəniz səviyyəsindən 1500 metr yuxarıda olan. Orada o təbii güclü insanlar var. Biz onları axtarıb tapmalıyıq, gətirməliyik. Ümumiyyətlə, hansı ki deyirsiniz, uşaqları seçirik. Onlar kimsə müraciət etmək istəsə, bu necə müraciət edə bilər? Ümumiyyətlə, bu proseslər necə aparılır? Ya məşqçi olsun, ya uşaqlar olsun? Bizdə bilirsiniz necədir? Biz əslində Təhsil Nazirliyi ilə birgə fəaliyyət göstərməliyik bu sahədə. Deyəksə ki, Rusiyada bu dəqiqə necə sistem var? Mənim öz qardaşım oğlu orada futbola gedirdi. Hər regionda bir idman təmayüllü məktəb var. O məktəb yatılı deyil, yəni yatmırlar orada, internat kimi deyil. Sadəcə bir sinif futbolçulardır, bir sinif gimnastlardır. Yəni, bunları seçirlər. Görürlər ki, bu talant uşaqdır. Göndərirlər ki, onu sən idman təmayüllü bir məktəb var. Ora getməlisən. Yəni, bu çox gözəldir. Artıq talant uşaqlar bir məktəbdə yığışırlar və onların üçün təcrübəli məşqçilər gətirirlər. Bizdə bu çətindir. Məsələn, keçən il biz zirvə oyunlarında, mən dağ kəndlərinə çox gəzirəm, orada uşaqlarla axtarışdayam mən daimə. Bizim Astaranın Toradi kəndində
Bir qız uşağı, mən onu biz gətirdik Bakıya, yarışlarımızda bayrağı ona verdi, ilk dəfə qaldırdı. Heç bir idmanla məşğul olmayıb. Amma uşaq özü elə gimnastika hərəkətləri edir ki, sanki 5 ildir məşq etmiş kimi. Televizorda, internetdə baxıb özü öyrənib, məşqçisiz. Yəni, mən baxdım ki, potensial bu dünya olimpiya çempionudur. Amma bunu biz bütün federasiyalara müraciət etdik ki, bir güləş federasiyası sağ olsun, Aslan müəllim dedi ki, mən onu birbaşa yığma komandaya götürürəm, qadın güləşi için ki, qız çox... 10 yaşı. Biz onu gətirmək istədik, amma problemimiz necə çıxdı? 10 yaşlı uşaq valideynsiz ayrıla bilmir. Biz onu məcbur atası, anası ilə bir yerdə gətirməliydi, ya xırdalana, ya afa. Baxdıq ki, hə, bizdə idman gimnastikası yoxdur. Mən onu idman gimnastikasında çox böyük uğur qazana bilən. O gəldi, bizdə yarışlarda çıxış etmək istəyirdi, bədii gimnastikada. Bu artıq bədii gimnastikada onun üçün biraz gec idi. Çünki onun etdiyi hərəkətlər sırf idman gimnastikasının hərəkətləri idi. Yəni, biz məşqçi tapa bilmədik ki, hələ də onun valideynləri mənə yazırlar, biz özümüz pis vəziyyətdə. Mən indi bu dəqiqə, məsələn, biz müraciət edirik ki, hansısa məşqçini ora göndərək, o uşağa görə. Bölgədə yoxdur. Yoxdur, yəni. Bizdə ən böyük problem sizə deyim nədir? Bizdə ən böyük problem mütəxəssislərin olmamasıdır. Bu günləri bizdə görürsünüz necə olimpiya kompleksləri, gözəl inşa edilib. Biz özümüz nə qədər zal inşa etmişik. Amma ora mütəxəssis tapmaq çox çətindir. Ağır atletikada biz bunu çox gücbəla ilə qurduq. Necə qurduq? Öz idmançılarımızı təhsili olmaya-olmaya dedik ki, sən idman ustasısan, məşqçi işləyə bilərsən, şərait yaratdıq. Hər ay, hər iki aydan bir yarış keçirdik, bunları təkmilləşdirə bildik. Amma digər idman növləri ki, biz bu ildən başlamışıq, baxırıq, görürük ki, mütəxəssis tapmaq çox çətindir. O zaman bu boşluqlar nədən irəli gəlir? Nədən irəli gəlir? Mən İdman Akademiyasını bitirmişəm. Bizə İdman Akademiyasında biz əgər, demirəm, yüksək səviyyədə oxusay, biz əgər buranı orta səviyyədə oxusay, bizim bütün idman növlərindən məşqçilik etmək yəni gücümüz olacaq. Çünki bizə güləşi də keçirdilər, hər bir idman növünü keçirdilər, oyun idman növlər. Amma mən idman zalları Respublikamızda 10 minlərlə məktəblər var. Məktəblərin idman zalları var. Mən həmən kəndin 4-5 bədən tərbiyə müəllimləri var ayrı-ayrı iki kənddə. Mən onların içində deyirəm ki, siz bir idman növünü, məsələn üçün, bu uşağı sıfırdan ilkin məşqlərin keçirin. Baxıram, görürəm ki, bunların heç bir idman savadı yoxdur. Yəni, bizim bəlamız budur, problemimiz budur. Əgər o məşqçi orta məktəbdə elə 3-cü sinifdən, 4-cü sinifdən uşağa basketbolun ilkin məşqini normal keçə bilsə, digər idman növlərini sevdirə bilsə uşaqlara, bizim idmanımızda kütləvilik o dərəcədə olar ki, yəni ki, keçmiş mən sizə bir araşdırma deyim. Mən Macaristandaydım. Macaristanın bir həftə orada qaldığı biz, bütün idman strukturasının bütün rəhbərləri ilə görüşdüm. Onların bir kompleksləri var idi, olimpiya kompleksləri. Onlar da keçmiş, yəni sosialist ölkələri sırasında olan sovet sistemi onlarda da var idi. Mən baxdım, gördüm ki, bunların cəmi bir olimpiya kompleksləri var. 200 nəfərlikdə qalmaya yerləri var. Zalları da bizim zaldan yəni geridədir, zirvənin. Demirəm hələ bizim olimpiya komplekslərinin. Biz onlara göstərəndə ki, bizim zallarımızı, bir də göstərdik olimpiya komplekslərimizi. Onların sanki orada bir dava düşəcəkdi ona görə ki, mübahisələr ki, bunların bu cür şəraiti var, bizim şəraitimiz yoxdur, belə-belə. Ondan sonra, 3 ay sonra biz Peruda yeniyetmələrin olimpiya oyunlarındaydı. Mən şokdaydım ki, Macaristan 24 medal götürdü. Yəni ki, 4-cü yerə çıxdı medal sıralamasında. Yəni, bunların bu cür şəraiti ola-ola, bizim isə 45 olimpiya kompleksimiz, bu cür şəraitimiz ola-ola, biz bunlara yaxın düşmə şansımız olmadı. Ondan sonra mən düşündüm ki, bu nəyin hesabınadır? Bayaq dediyim həmin o məktəbin, o kütləviliyin. Yəni, Sovet məktəbi bu işdə çox böyük işlər qururdu. Biz onu dağıtdıq. Biz o məktəbləri dağıtdıq hamısını. Bu günləri də, bayaq dediyim kimi, çox gözəl olimpiya kompleksləri. Bizim öz komplekslərimiz var ki, inşa etmişik, artıq oranı bağlamışıq. Nəyə görə? Mütəxəssis tapa bilməmişik işləyən.
Yəni bax bu Samuqda bizim çox gözəl 10 il bundan əvvəl bir kompleks inşa etmişik. Düz şəhərin mərkəzində. Bir ağır atletika məşqçisi Gəncədən gedirdi ora. Biz ora mütəxəssis tapa bilmədik. 10 ildə oradan düzdür respublika çempionları çıxdı digər, amma biz istədiyimiz nəticəni ala bilmədik. Ona görə bu günləri biz özümüz zirvə liseyini açandan sonra düşünürdük ki, bir liseyi açaq, yəni texnikum kimi. Yəni biz yetişdirək, təkmilləşdirək. Yəni idmançılar 8-ci sinifdən sonra onları oxuday 3 il ərzində heç olmasa biz onlara həm məşqçiliyi öyrədək, yəni mütəxəssislər cəlb edək. Həm də ki bu idmançılar artıq təlim məşq toplanışı kimi bir bazada qalsınlar. Yəni bunu biz məcburuq. Əgər idmanımızın inkişaf etməsini istəyiriksə, düzdür. Bizim akademiyada çox böyük dəyişikliklər olub, işlər gedir. Amma yetərincə də adi sizə bir misal gətirim. Biz fitness zalı belə açırıq, mütəxəssis tapa bilmirik. Türkiyədə fitness üzrə yəni çox güclü kadrlar var. Orada düzdür, turizm inkişaf edir. Bizdə isə bu məsələdə, yəni problemimiz budur. Kimsə desə ki, yox bizdə nəticə verməyin başqa səbəbi var, başqa səbəbi yoxdur. Səbəb odur ki, bizdə mütəxəssislər, o mütəxəssislər idmançı yetişirlər ki, onlar fanatdırlar, onlar xəstədirlər. Onlar gecə gündüzlərin, məsələn, belə məşqçilərimiz çoxdur. Evlərini idman zalı eləyiblər. Oradan biz çempionlara baxsız belə məşqçilərin sahəsində yetişib. Bir də ki, bizdə idman internatı var Razində. Məsələn, orada idmançılarımız yetişir. Bu indi yeniyetmələrin olimpiya Bəli, çox idmançılarımız, mən də orada oxumuşam. O vaxt ağır atletika bölməsi biz açırdı, bizə görə açırdılar. Sonradan biz qalmadıq, bağladılar ağır atletika bölməsini. Yəni, belə məktəblər çox olmalıdır. Bu günləri biz ağır atletikada, bizim bu klublar bütün idman növlərini əhatə edəndən sonra biz artıq fikirləşirik. Harada kompleks inşa ediriksə, onun yanındakı məktəbdə direktorla, yəni icra hakimiyyəti ilə, təhsil şöbəsi ilə biz çalışırıq ki, həmən sistemimizi heç kəsə demədən özümüz quraq. Çünki zirvə liseyində biz 50-yə yaxın ağırlıq qaldıranı saxlayırdıq. Bu çox böyük maliyyə vəsait tələb edirdi. Həm bu uşaqların oxumağı, həm bu uşaqların yeməyi, qalmağı. Amma öz evlərində idman təmayili bir sinifləri düzəltmək bizim üçün çətin deyil. Astarayla bağlı danışmaq istəyirəm, hansı ki orada görülən işlər barəsində. Bəli, bizim ikinci kompleksimiz bayaq qeyd etdiyim kimi idman, yəni olimpiya kəndi kimi qurulan yerimiz Astarada quruldu. Orada fəaliyyətə başlamış. Orada işlərimiz bitməyib hələ, amma davam edir. Biz də nəzərdə tutmuşuq ki, bu il artıq bizim çox gözəl bir zalımız gələn ay Allahın köməkli ilə təhvil veriləcək. Orada artıq bütün idman növləri, basketbol, digər idman növləri içində şərait yaradılacaq. Biz Xırdalanda etdiyimizi Astarada etməyi qərarlaşdırırıq, planlaşdırmışıq. Çünki Xırdalanda heç bir zaman ağır atletika olmayıb. Yəni, o idman növləri ki, biz açmışıq orada. Yəni, bu bizim qoyduğumuz təməldir. Biz inanırıq ki, Xırdalanda da bu təməli, məsələn, Xırdalanı bilirsiniz ki, Astaranı bilirsiniz ki, artıq Astaranın Zirvə Astara klubu yəni Super Liqada oynayır Azərbaycanda, birinci yerdədir. Biz artıq Astarada basketbolu sanki ana idman növü kimi bu dəqiqə istəyirik orada təbliğ edək. Artıq bizim 3 məşqçimiz orada çalışır, digər regionlardan məşqçilər ora gediblər. Çünki orada heç zaman basketbol olmayıb, amma indi bizdə Junior NBA-nın liqası da hansı ki Azərbaycanda fəaliyyətə başlayacaq. Yəni bir zona orada oynayacaq bizim kompleksdə oyunlar gedəcək. Biz də 9-10 yaşlar arasında bir liqa düzənləyirik oradakı. Artıq Zirvə Astaranın türklər demişəm, alt yapısı orada qurulsun. Mən inanıram ki, bu 10 il davam etməlidir. Biz siz necə, ən çətin iş nədir? Biz onu etmək istəmirik. 10 il müntəzəm olaraq bu məşqçilər üçün, bu uşaqlar üçün yarış keçirmək lazımdır, onları forma ilə təmin etmək lazımdır və məşqçilərinin aylıq məvaciblərin vermək lazımdır. Onda 10 ildən sonra siz baxarsınız ki, həqiqi mənada
nəticə var. Hansısa orada 1000 nəfərin içindən bir idmançı çıxır. Mən dəfələrlə hamı elə bilir ki, məsələn, bizdən Nicat Rəhimov çıxdı, klubumuzdan Olimpiya çempionu oldu. Bu o demək deyil ki, biz Nicat Rəhimova nə qədər pul, maliyyə vəsaiti xərcləmişik. Bu 1000 nəfərə tək Nicata görə maliyyə vəsaitini xərcləyirik ki, o 1000 nəfərin içindən bir nəfər çıxacaq. Ona görə biz kütləviliyi, mən məsələn üçün Astaranın 60 kəndi var, 60 məktəbi var. Biz 30 məktəbdə basketbolu etməsək, müntəzəm orada bu məktəblər arasında yarış olmasa, orada nəticədən söhbət gedə bilməz. Artıq Astara çempionatından biz 5 ildən sonra baxarsınız ki, bir uşaq çıxdı. Yəni bu neçə nəfərin arasından 10 min nəfərin, bəli. Ona görə biz Astaranı keçən ildə bizim bağlanış mərasimimiz oldu orada. Orada çox gözəl şərait var. Həm də oranın insanları biraz güclüdür. Yəni başqa mənada demirəm, orada Ərçivan kəndi var. Orada bizim Cəbrail Həsənov oradandı. 3 qat Avropa çempionumuz. Orada boks bu il bizdə yeniyetmələr arasında ilin ən güclü idmançısı boksda məhz Ərçivan kəndində, yəni bir kənddə 3 boks zalı var, 2 boks zalı var. Yəni bəli, biz bu kəndlərə əslində bizim zonada 2 belə yer var. Əsas bir separadi kəndi var Lənkəranda. Bura güləşçilərlə doludur. Güləşə gələn idmançının babası da güləşçi olub, atası da güləşçi olub. Yəni bu Dağıstanda necə kəndlər var ki, bir kənddə 4 Olimpiya çempionu var. Biz həmin kəndləri inkişaf elətdirməliyik. Mən təşəkkür edirəm ki, Boks Federasiyası çox gözəl bir zal inşa edib Ərçivanda. Bəlkə bizim heç bir şəhərlərin mərkəzində belə boks zalı yoxdur. Amma bayaq qeyd etdiyim ki, müntəzəmli itib. Artıq orada mən gedəndə baxdım, gördüm ki, məşqçilər müəyyən boşluqlar var, maaşlar ala bilmirlər, müəyyən bir çətinliklər var. Çünki bizim işlər əsasən sponsorların, federasiya prezidentlərinin öz şəxsi digər vəsaitləri hesabına qurulan işlər müntəzəm davam edə bilmir. Güləş Federasiyasında 10 il bu çox güclü sistem quruldu. Amma bəzi şeylər var ki, boşluqlar oldu orada, böyük vəsaitlər xərcləndi. Amma bayaq qeyd etdiyim uşaq idmanında biz istədiyimiz şey, ora çox vəsait lazımdır. Ora sadəcə bayaq qeyd etdiyim kimi bizim sistemi orada tətbiq etmək lazımdır. Hər məşqə gələn uşaq 2 aydan sonra yarışa çıxmalıdır. İdman forması, medal almalıdır, çox önəmlidir. İdmançı medal almalıdır ilk dövrdə. O medal almazsa idmana onun yalandan da olsa o çəkiləri elə quraşdırmaq lazımdır ki, ilk dəfə gələn idmançı hər hansı həvəslənsin. Yəni o bir dəfədən sonra artıq onu məşqçi məşqdən qovma istəsə də o getməyəcək. Artıq bir sözlə onu xəstələndirmiş olacaq bu idman. Ona görə inanıram ki, yəni bircə fəaliyyət əsasında yenidən bunu qura bilərik biz. Tövfiq müəllim, son olaraq hansı ki ənənəvi olaraq keçirdiyiniz zirvə varsına bağlı danışmaq istəyirəm. Hansı ki 2 ildir, 2-ci ildə artıq keçirdirsiniz bunu. Bəli. Əvvəllər həmişə keçirmişik. Biz 10 ildir bunu keçirdirik. Hər il dekabr ayında keçirdirdik. Biz ağır atletikada bütün bu dəfə fərqli, bayaq qeyd etdiyim kimi, o bütün idman növlərini dəvət etdiyimizə görə biz bu illəri onu belə qaydada keçirdik. Keçən ildən fərqli olaraq bu il mən dəfələrlə bizim zirvə idman klubunun idmançıları, məşqçiləri bizdən biraz incidi. Mənə çox yazdılar ki, niyə başqa idman klublarına siz mükafatları verirsiniz, bəs biz bu qədər əziyyət çəkmişik. Biz hamıya dedik ki, bu ildən etibarən, çünki başqa klublar bizim bayaq qeyd etdiyim zirvə oyunlarında çox gözəl iştirak etdilər, bizə dəstək oldular. Biz də bütün idman növlərini, yəni mükafatlandırdı. Hər idman növündən çempionları da püşqatma mərasimi kimi keçirtdi. Özüm şəxsən iştirak etdim. Çünki elə idman növü var ki, 20 çempion var karatedə. Biz onun içindən bütün videolara baxıb, ən yaxşı kim çıxış edib onu bilə bilməzdik. Ona görə 20 nəfərin adının arasında püşqatma mərasimindən birini seçdi. Elə idman növü var ki, ağır atletikada Sinclair cədvəli hesabında İranlı idmançı çempion oldu, onu dəvət etdi. Komanda idman növlərində basketbolda Zirvə Ankara həm oğlanlarda qalib gəldilər, həm kişilərdə. Biz o iki komanda arasında da bir püşqatma ilə seçdik. Yəni
Artıq hər il bütün idmançılar bilməlidir ki, ilin sonunda yeniyetmələr arasında. Yəni bu idmançılar bir dəfə çempion olur. Bunların adları həmən 2-3 gün televiziyada səslənir. Ondan sonra o uşaqlar yaddan çıxır. Biz ilin sonunda həmin uşaqların məşqçilərini, yeniyetmələrini, şəxsi məşqçilərini. Çünki şəxsi məşqçi problemi bu günləri respublikada regionların inkişaf etməməsinin ən böyük səbəbi budur. İdmançını Bakıya verən kimi o məşqçinin adını yazmırlar, ya yığma komandadan kimsə məşqçi deyir ki, sən məşqçin heç bir şey bilmir, mən sənə hazırlamalıyam, artıq o şəxsi məşqçi qalır kənarda. Biz buna, yəni ağır atletikada biz bu məsələni həll etmişik. Bizim əsas məsələmiz nədir? Zirvə oyunlarında əsas məsələdir. Əsas o bayaq qeyd etdiyim talantı tapmaqdır. Tapıb gətirib əgər respublikaya önə çıxaracaqsa, onun artıq inkişaf etməyinə o qədər də yəni köməkliyi lazımdır. Bu artıq istedadlı uşaqdır. Bu irəliyə gedəcək. Ona görə bu tüklərdim, alt yapını quran adamlara, o məşqçilərə biz çox önəm verməliyik. Onda bizim nəticələrimiz çox olacaq və mükafatlandırmanı da gördük ki, biz əsasən həmən məşqçilərə, 14 yaşa qədər elə məşqçi var idi, biz müraciət edirdik federasiyaya, deyirdilər bu idmanı atıb. Deyirdim, atıbsa, ebi yoxdur, həmin adamı dəvət edin. Nəsə bir problem var, əlbət istəmirlər, ona versinlər, təltif etsinlər. Biz baxırdı, gördük, bu idmanı da atmayıb, haradasa məşq edir, biz ona təltif etdik. Yəni, əslində onlara bir stimul. Bəli, bu onlar üçün çox böyük. Mən o nəyə görə biz təltif olma mərasiminə olimpiya çempionlarını, dünya çempionlarını dəvət edirik, o da onlar üçün böyük bir stimuldur. Yəni o onlar onlardan mükafat alması, onlarla şəkil çəkdirmələri artıq onlarda, yəni onların kumirləri, onların kimə oxşamaları üçün biz şərait yaradırıq ki, bunlar artıq bu işlərdə də mən dəfələrlə bizim tədbirdə də qeyd etdim ki, bu işlərdə əslində ən böyük rolu uşaq idmanında media qurumları durur. Yəni media qurumları, bütün idmançılar, mən özüm də televiziyada 80-ci ildə olimpiya oyunlarına baxıb həvəslənib idmana gəlmişim. Yəni, hansısa çempionu reklam edəndə ona oxşama istəyir uşaqlar və zallara axın o zaman davam edir. Biz, məsələn, idman kanalında bizim yarışlar gedərkən biz hiss edirik ki, müraciətlər olur ki, hara ağır atletikaya necə müraciət edə bilərik. Ağır atletika çətin idman növü olmasına baxmayaraq kütləvilik yarana bilir. Ona görə sizlərin əməyi, bu media qurumlarında çalışanların əməyi çox böyükdür. Mən deyərdim ki, hətta 50% tutur. Yəni, çox belə güclü vasitədir. Yəni, idmanın reklam edilməsi, bu günlər biz hansı sahəni çox reklam edəcəksə, o sahə inkişaf edəcək. O sahənin adamları tanınacaq. Ona görə mən fürsətdən istifadə edib sizlərə, bütün media qurumlarına, idman jurnalistlərinə minnətdarlığımı bildirirəm ki, bizim bu yarışları çox gözəl reklam təbliğ edirlər. Çox təşəkkür edirəm. Çox sağ olun. Sağ olun.